Danışırsan, elə bil mən hər şeyi qəsdlə eləyirəm. Bəlkə də. Ola bilər. Yaxşı. İndi bizim dərdimiz o deyil. İnci bilsə pis olacaq. Murad, biz bir şey eləməliyik. Biz bir şey fikirləşməliyik. Sən Yasəmən, bizim aramızdan çıxmalısan. Hara gedirsən? Gedirəm Ülvidən əvvəl İnci ilə danışmağa. Sənin zibillər və görə. Səbiş. Bacışka, sən nə olub belə? Səbiş kim eləyib bunu? De gedək başını oynaçaq. Qrup yoldaşımızı çöldən tapmamışıq ki biz. Denən də niyə ürəyimi patladırsan? Səyid tez, gözəl gedib həll eləyə. Denən tez elə. Deməsən əl çəkməyəcək. Bu nə deyə belə bu? Hədə də səbişdikdə nə olub bu? Sən niyə bu gündəsən? Biz fayda eləm evlilikdə bu. Ərin qabağına soğuk yemək qoyub, bu da döyüb, çırpıb. Səbiş doğrudan düz deyir, elə olur. Danışdan tez olun. Maşallah, bir dəqiqə dayanın. Danışacağam. Nəyi var, onu danışacağam. Yəqin yıxılmışam, qapıya dəyib deməyəcəksən də, hə, Səbiş? Yox. Düzünü deyəcəm. Səbiş, sən mənim zəhəm, demə ki, ərim bizim qrupdandır. Bu nə deyil, hamı bir-bir ailə, sevgili, rəzə, öləcə, öləcə. Qrupdan deyil. Kimdir bəs? Atam. Atam da atam, öz doğma atam, bildiniz? Amma soruşmayın, niyə? Niyə?
deyirəm atadan yarımadır da, ikimiz də yarımadır atadan. Heyf! Toxuda bak, deyəm da, söhbət sən atandan gedir, söhbət səmişin atasını gedir. Sən atan nə vaxt səni döyüsü, səndən danışa, indi səmişdən... Bay. Bas, sən dərisən nə danışsan? Vuri, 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 vuri. Neyirsən, narahat olma, döyüsə də sən cürmə düşməz. Sən təsadüfən ikinci qrup əl deyirsən. Yox, mən A1 qrupundayam, ey. O ne grupdur? Biz gruplara koşma. Düşünə bakma. Ne var? Bu hem ben əsəb yaptım. Hadi gelin. Hadi gelin. Hadi gelin. Hadi gelin. Mama. Babam ne danışır? Ne deyir babam? Banu. Dedim axı, indi bu məsələnin yeri deyil. Xanım əlmə. Mən heç istəməzdim belə olsun. Siz mənə başqa yol qoymadınız. Bura bax. Sən mənim oğlumun qarşısına necə şərt qoya bilərsən, hə? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, mama. Sən də mənim sualıma cavab ver. Sən Banuya belə bir şey demirsən, ya yox? Budur mənim tanıdığım xanım. Budur ziyalı qadın. Mama, sən mənim sevdiyim qız haqqda necə belə şey fikirləşə bilərsən? Tural, bəs sən Banunun qaçırıldığını necə mamandan gizlədə bilərsən? Mama, bizim indi mövzumuz bu deyil. Mən özüm bilərəm, kimdən nəyi gizlədərəm, necə gizlədərəm. Bu mənim şəxsi işimdir. Bizim mövzumuz odur ki, sən mənim sevdiyim qıza necə əşya kimi yanaşa bilərsən? Mama, yadına gəlir, Banu qəza keçirmişdi. Mən sənə nə dedim onda? Ayaqları tutulanda dedim ki, nə olur olsun, hər halıyla o qız mənim qəbulumdur. Bugün də elədi, mənim fikrim dəyişməyib. Mən o qızı sevirəm, sevəcəm də və sevmişəm. Sən bu sözləri Banuya deyəndə bunların hamısını fikirləşməliydin, mama. Tural, bax, biz bu məsələni öz aramızda danışıb həll eləməliydik. Heç sənin xəbərin olmayacaqdı. Xanım əlmə, siz məndən elə bir şey haqqında danışdınız ki, mən bunu Turaldan gizlədə bilməzdim. Bəlkə o da sizi kimi fikirləşir. Qoy qərarım versin. Sən Banu bilirdin ki, mənim oğlum əsəbləşəcək. Ona görə indi məni oğlumdan üzbəyiz qoymusan. Mən məqsədim bu deyildi. Əbəsdiri! Siz mənə necə bir işin, necə bir sizin birlikçə salmışsınız, xəbəriniz var ki bizim də. Tural. Nə Turalı, Turalı ölsün mama. Tural nədir? Mən bilmirəm dərs oxuyum. Bilmirəm qız sevim. Bilmirəm anamla qız arasında qalım. Sakitləş, sakitləş. Nə dərs sakitləş? Mən bu dəqiqə hesabdan sonra sakitləşmək olarım ama. Hara gedirsən? Ölməyə! Hara aldı sənə? Bravo, bana bravo. Axır ki bunu da bacardın, hə? Ana ilə balanın arasına girdin, axır ki bunu da bacardın sən! Dedim ki, gəlinimin qapısına özüm gedim. Amma neyiniyim, bir qələt deylədiniz də. Eybi yoxdur, cavanlığınıza bağışlayıram. Açığı mama, biz yalanlar dedik ki, sən xəstəsən, ona görə. Həm də ki, bura bax, Pakiza, sən kimə əvəz edə bilər? Heç kim, düzdür. Gəl səni öpüb. Yox da, bəsdir. Bəs işdi elədin, mən də tanışlığa gedəcəm. Yaxşı, mən onda gedim evdə deyim, gələrsiniz. Hə, get. Deyinən ki, bugün gələcək. Yaxşı? Yaxşı. İndi mənim dərsim var, məni bağışlayayım. Yaxşı? Yaxşı. Get, get. Mama, Allah səndən razı olsun. Məni elə sevindirdi, elə sevindirdi. Kəsəbdən də öpüm. Hadi yaxşı. Ya, bana görür. Ada bəsdi, öptün məni. Qulağım da baxdı. Yazığım gəlir də. Cavan qızdır, xəstədir, neyini yək?
İstəyirəm ki, ömrünün axırıncı günlərini yaxşı yaşasın, xoşbəxt olsun. Heç kimə gərək yox. Biz özümüzə görə xoşbəxt olaq. Olaq. Məncə bu vaxt heç kəs bizim aramıza girə bilməz. Bilməz. Məncə biz bir-birimizə bəs eləyərik. Eləyərik. Sən mən deyənləri təkrarlayacaqsan. Sevda, sənin yanında olanda səndən başqa heç nə ağlıma gəlmir. Mən də gəlmirəm. Sən gəlirsən. Onda daha heç nə fikirləşməm. Məncə bəsdir. Fikirləşmərəm. Sən sevirəm. Mən də. İnci, aç kapını. İnci! Ne edirsən burada? Dedi ki, İnci'yle danışmalı. Ne danışacağım o? Ala bırak! Sen elə, ne danışacağım ben? Murat, sakinleş. Elviya, İnci haradadır? Telefon sesi içeriden gelir. Ya evdedir, ya da telefon evde kaldı. Ben danışmıştım onunla, evde olmalıdır. İnci, aç kapını. İnci! Bir şey de ki, açarım ben. Aç kapını! İnci! İnci! İnci ayol, İnci! İnci! İnci. İnci. Ha? İnci. İnci. Ayıl, ayıl, İnci. Yaxşısan. Nə olmuşdu? İnci, İnci biz yanındayıq, qorxma. Az qalıb görüşəcəyik, qızım. Bu şəkil sənə. Atan göndərib İnci. Bilmirəm. Qapıyı qoymuşdular.
Tatlım. Novruz parti edelim. Özmür, vur tatlısın, sal oynasın, kırgın, kıyamet, müsibet. Organizasyon işlerine kardeşiz bakır. Piknikte o taptığın ev maşın kimi, ha? El olar da sen organizasyon. Danışçı da. He, o praktik idi. İnsan praktika prizmasını öğrenmeli her şey. Yaxşı azbərləmsən. Arada bir dənə deyirsən, belə qəşəng deyirsən amma. Demək qaqa, gərək bunun hər dediyini qeyd eləyək. Vot, maladez, papını malış, hallı olsun. Müasir gənc şagird. Sən çörək tapacaqsın, hallı olsun. Nəsə, söhbət fırlatmayın. Aç üçün pul yavaş yavaş, o bəsarı xəbər edin. Demək qaqa, sənin orqanizasiyan nə olacaq? Mənim orqanizasiyam. O yüzden ben de kontraktlarımı... Kontaktlarımı işe salacağım kardeş. Bu eşem de meşhur müğanni getireceğim. Özür de bir gözünüz olsun bir müğanni görün der yavdu. Ne kadar televizyona bakmak olan. Bu gelecekte de bir nevelerize zazıza dersi ki bir müğanni görmüşüm. Kimi istiyorsunuz getirin? Ülvi sen oradaydın bayıktan. Nasıl olup Murat? Hiç ne. Üfet Akındov, Elim Reliyev, şimdi Acun Kazımova, İlaris, Ramin Namran. Ne görürsen? Konduktör da, ne de? Sen zaten konduktör içinde var. Sen de ola. İmkanı şeysen, konduktör. Yaşa kon. Verir misin ha? Ne olay be? Bu oğlan Ramil'i getirsin görersin. İyi bak, ne olay. İnanmıyorum. Tural. Ben durduğum yerde problem çıkarmadım ki Tural. Neyi nece varsa ile de danıştım senin yanında. Bana Allah'ın da olsun başımı itirmişim. Ne fikirleşeceğimi bilmiyorum. Ben bildim de sen anamın benimle söhbətindən haberin yoktu. Ona göre seninle danıştım. Banu, esas benim fikrim değil senin için. Ya, emin olabilirsin, bu benim ağlımın ucundan da geçmeyip rahat ol. Tural, biz gelecekte evlenmeden danışırıq. Ben istemiyorum hanım benimle yüreğinde böyle bir şüphe kalsın. Mən nə xanım mənim, mən arxasınca danışmışam. Nə də onun üzünə hörmətsizlik elədim. Sadəcə səndən bir şey istədim. Sən istəyin odur ki, mən anlamadım mənə bana. Mənə bir şey demədim. Dedim. Bana mənim anam deyə. Mənim hər şeyimdir o. Mən dünyaya gətirən adamdır. Mən xəstə olanda gecələr səhərə kimi yuxusuz qalan adamdır. Anamdır bana mənim. Mən bu şey eləyə bilmərəm başa düşməni. Mən də sən sevdiyinəm, Tural. Ama səhv eləyən odur. Bana, mən xanımı tanıyıram. O bizim aramızı vurmaq istəsəydi, bizi ayırmaq istəsəydi, gəlib mənlə danışardı. Görsən ki, gəlib sənlə danışıb, mənim xəbərim yoxdur söhbətdən. Deməli, sizin arafızı mən vururam, hə? Bana, mən elə şey demədim. Sən bu da qəsəb, sən normal fikirləşə bilmirsən. Tural, məncə sən normal fikirləşə bilmirsən. Ara girsən, danışırıq da otaşırıq. Tural, sən fikirləşmirsən, qərarı da vermirsən. Danışacaq heç nə qalmayıb. Niye narahat sayınca? Eksine sevinmelisin. Yanında da ben sana hemşe deyirdim ki bir işare, bir ipucu olsun ki sonra ardı gelecek. Ki
sənə və sənə zəng gəldi ya, yadında gezin ömrədən. Nə bilmiyorlar, bəlkə elə olur. Bəlkə də. Nəsə problemi yoxdur görəsən. Mən onu tapmalıyam. Bəlkə də köməyimə ehtiyacı var. Taparıq inşallah, narahat olma. Bir də ki, yəqin ki, yaxşıdır ki, sənə xəbər göndərib də. Sən narahat olma, yaxşı. İndi get dərs və dərs öndən qalmayasın. Yaxşı. Bir də yadıma düşmüşkən, nəcə bizə gəlmişdin? Ha, bir də Ölvi niyə gəlmişdi? Mən belə belə səni görməyə gəlmişdim. Ölvi də yəqin sonra orada səs gözə düşdü, yəqin ona görə gəlib. Bilməyəm. Neyse sən get dərsə dərsən qal. Necə deyincik? Yaxşıdır. Buna işte demeyeceğim. Narahat olmayın. Ama size göre yok. İnci'ye göre. Salam uşaq. Salam bacışka. Sərinə necəsə? Yaxşı. Bir şey lazım olsa danışmaq istəsən bilirsən də. Yaxşı? Çox sağ olun uşaq. Uşaqlar, bilirsiniz mənə nə çatmır? Adamın da atası heç adamı döyər. Adamın günahsız olanda dədəsi də döyür, əmisi də, dayısı da. Görürsən, Zakir mənimlə danışsaq, fikrindən dönər. Əzabsız dördünüzü keçirəcəyik. İnanmıram, uşaqlar. Əgər universitetə də buraxmırsa, deməli məsələ ciddidir. Necə oldu ki, anam birdən-birə razı oldu? Az bu Pakizə deyə, Pakizə. Gah belə olur, gah da belə. Özlə, sənə nə lazımdır? Əsas odur, Pakizə sənə razılıq verdi. İfsio da. Qız qayıt, onu bilmirəm. Bundan sonra səni işə özüm aparıb gətirəcəm, vəssalam. Elə bir ki, çatdıq da mənim iş yerimə. Hətta oradan qafın ağzında deyəmişim. Yaxşı gedir. Gişdi də, inanırsan. Tombik, təbrik edirəm, ay Tombik. Sağ ol, gözəm. Uşaqlar, sağ olun. Sizlər üçün olsun. Sağ əlim sizin başınıza. Ara, sizin bəxtiniz onda gətirdi ki, Nüsrət kimi oğlan Pakalinsinə düşmüşsünüz. Karotin nişanınızı salın, Novruz partiya. Bu oğlan getdi Nabrana, Ramli çağırdı gəldi. Nüsrət kontra almışdı, o ne? Yox, kontra vermədiniz, zaten bu oğlan getdi tetatı, oturdu, söhbəti xırdaladı, Karotin Ramli gəldi Novruza. Ara, yekə-yekə danışma da, kəs səsimi. Nədir, Nüsrət elə belə bilirdiniz, hə? Bir kəlməmi alır, bir kəlməmi sağırlamam onu bura. Ha, makaron, telefonu yaxdaşını silərsən, baba temalar olacaq. Karus, şey deyərsən. Yəni, doğrudan Ramin Navran gəlir. Ha, Nüsrət, belə eləmə də, görürüm, sən inanır. Nüsü, villa denəmizi daxmaya aparmışdın, ha. İndi də çıxarsan səhniyə, deyərsən ki, Ramin Navran. Bastalama damarımı, gözəl gətir davamını.
Şinanay da yavrum, Şinanay. Şinanay da Şinanay, hopa Şinanay. Ama ben Nusya'yı inanıram. Nusya'yı deyirse, düz deyir. Ecik olsun. Sözüm acı uzağa, bir tane de sürpriz olacak. Heri, bastalama damarımı, göze getir davamını, bastalama damarımı. Hər vaxtınız xeyir dəyərli dinləyicilər. Keçmiş davam edici zamanı dinləyirsiniz. Studiyada mən Tural. Və mən Pərviz. Növbəti bir saati bizə ayırdığınıza görə ümid eləyirəm ki, peşman olmayacaqsınız. Dəyərli dinləyicilər, bilirsiniz ki, bir çox məşhur şəxslər universitet təhsillərini yarıda qoyaraq uğur qazanıblar. Bu, onlara heç də uğur qazanmağa mane olmayıb. Elə deyil, Pərviz? Elədir. Məsələn, Steve Jobs, Bill Gates kimi məşhur insanlar universitet təhsillərini yarıda qoyublar, amma onlar çox məşhur və çox uğurlu insanlar olublar. Siz necə düşünürsünüz, universitet təhsili, diplom insana uğur qazanmaqda nə dərəcədə kömək eləyəcək? Ah, başın qaçıb sənin, nə söz bu deyil daxı? Pərviz, indi isti-isti bu mövzudan danışmaq lazımdır, gündəmdə olan mövzu budur. Nə əcəb adam canavar. Pərvizə baxır, güzgüyə baxır, öz adını Turala qoyur, deyir, nə əclaf adamsan. Pərviz, xaç eləm, suala cavab ver və mikrofona danış. Bax, universitet təhsili sənə nə qədər mani ola bilər? Çünki yadına gəlirsə, sən radioda qonaq olanda demişdin ki, indi oxuduğun fakültəni də heç özünü seçməmsən, məcbur gəlmsən bu fakültəyə. Bir gün tutalım ki, hansısa bir səbəbdən universitetdən uzaqlaşdın. Bu səni həvəsdən salacaq, yoxsa yox? Düzdür, Tural, çox yaxşı yadımdadır. Həm də mən onu xüsusən vurğulamışdım ki, bu universitetdə oxumaq üçün çox gözəl bir səbəbim də var. Mikrofona danış. Hə, Pərviz yox dedi. Bəs siz necə fikirləşirsiniz, dəyərli dinləyicilər? Sənin bütün məqsədlərin ürəyində qalacaq, əmin ol. Ay, sual verim sənə cavabına da qulaq asda. Özdə mikrofona danış. Dəyərli dinləyicilər, artıq SMS-lər gəlir və bir dinləyicimiz yazıb ki, Steve Jobs və Bill Gates sadəcə universitet təhsillərini yarıda qoyublar, amma onların keçmişdə çox yaxşı kollec təhsilləri olub. Yəni, indi kimsə qalxıb desə ki, mən ikinci kursda universiteti yarımçıq qoyub Bill Gates olacam, buyursun, olsun. Pərviz, görürsən, necə ağıllı dinləyicilərimiz var. Bu nədir? Bunu orada almışam. Ramildən xaş eləmişəm, şoför gətirib. Hə, sən deyəndir. Biz indi sabah gedərdik də qulaq falına. İndi nəyə gedirik? İndi bayram zat deyil ki. Boş-boş danışma, Biz fərqlənməliyik, qaqa. Biz fərqli olmalıyıq, başa düşün. Sabah hamı ağıllı-ağıllı danışacaq, görək ki, hər şey işdən olardı. Amma bu gün hamı özünü bıraxacaq. Ağızına gələn deyəcək, oğul atanı söyləyəcək. O oğul atanı, atı oğulu, nəminlə, qayıl üçün, alim qarşılacaq birbirlə. Sakin. Bilmiyorum, Yasəmənlə indi kim ne bilmiyor? Nə danışacaqlar, Biri deyəcək ki, mən saat 6-dan sonra limonlu su içirəm. Biri deyəcək ki, yox, alma armut. Boş-boş danışma. Yəndən, sən mənə erkək səs gəlir buradan. Yox, gedeyim, gecikirəm. Yaxşı. Həlli, sevgilim. Sən də özümə yaxşı bax, mən də səni sevirəm. İmkan vermədin də qardaş, daşı götürüm çırpım onların təpələrinə! Akili ona görə qoymadım da. Niyə görə də, niyə? Deqə, sakitləş. İndi hər şeyi başa salacam sənə. Nəyi başa salırsan mənə? Hər şeyi öz gözlərimlə gördün. Bax. Bax, heç bilmirəm sənə necə başa salım. Necə deyim bunu? Görürsən, sən də söz tapa bilmirsən. Amma gör mən nələr çəkmişəm. Bu neçə gündə bilirsən məni nə qədər təhqir eləyiblər, məni nə qədər ələ salıblar, bəs mən neyniyim?
Başa düşürüm seni. İndi bir dəqiqə sakitləş, mən hər şeyi sənə izah eləyəcəm. Mən deyəcəm indi sənə nə lazımdır, gözlə. İşte ne? Deyir, sevirəm, ey səni. Nüsü, kinoya baxırlar, onun səsindir. Nə kino, kinonu biz çəkir, gözlə bununla. İndiyim səsindir bu, deyir. Sən o səs tanışdır, deyir. Sən Murad müəllimdir. Özümün bu Murad müəllimdir. Murad olmasa, mənə nə deyirsən, deyir. Şşş! Nüsü, indi bu fal necə yazılır, mənası nədir onun? Ya, bu fal nədir, bilsən nədir? Übü, təpəbi, sən bunu bir yerə soğum, kül sən təpəbə. Fal babi deyir olsun. Şşş! Yaxşı, mən gedeyim, gezikirəm. Gəl, qorxdur. Deyə gələ, zırastır. Bu da sənin kino. Muradla indi sevgiliymiş. Da ki, səfəşdimsən. Nə səfəşdimsəm, ya? Nə səfəşdimsəm? Məllim tələbəsinin evindən inir bu vaxtı. Bayramlaşmağa gəlib də sən də ki. Bayramlaşmağa gəlibsə, bəs niyə biz yetimlərə dəymir, biz tələbələrə dəymir, hə? Ülvi qalıb, Səid qalıb, mən qalmışam. Qardaşım qaldı. Qardaşım başımı bırax, adam döyür o. Sakin. Gəyirəm, gəyirəm. Adam döyürəm. Aparıdı könlümü bir xoş qəmər üzcən fəza dilbər. Nə dilbər? Dilbəri şahid. Nə şahid? Şahidi sərvər. Nə Nüsrət? Qardaşınız bir dənə səkredin üstün, nasıl? Nə səkred? Nüsrəti səkred. Hə, Nüsrəti çaqqal. Nə doydun əndə? Nə olub? Elə ki, sən olub qaqa. Elə bir bax, Ülvi aşiqdir, düzdür. İncidə dilbərdir. Ortada bir dənə əğyar var da. Həmin o əğyarı qardaşımız tapıb. Gözüm deyən, gözüm deyən. Eşitmək istəmişsiniz, hə? Şok, şok, şok. Yanınıza su qoyun, yanınıza su qoyun. Hər an tərk ola bilər. Sən də pərəbəyin. Ülək dərman at. Ülək dərman, qoy yanıba. Hazır olun deyirəm. Həmin o əğyar, bilsiniz kimdir? Əm, həmin o əm hərf var, ha? Murad müəllimlə inci sevgilidirlər. Murad müəllimlə, yəni? Nə deyirsən, nə ola Nüsrət? Nə danışsan, nə ola sən? Kimdir de oğlum? Şeylə, öz qulaqlarımla işitdim, yəni inci cildə... Murad müəllim incə deyir ki, mən səni sevirəm. Bu belə romantik deyir, deyir ki, mən səni sevirəm. Bu belə. Atabalı düzdür bu. Nə bilim, mən nə eşitdim, nə gördüm. Bu, naşınıq bundaydı. Hə, bunlar nə tər sevgili olublar ki, bizim xəbərimiz yoxdur. Mənə deyən lazımdır bu qulaq söhbətini. Niyə bayrama saxlayırsan? Bu vaxtında qulağız gəl şeylə də. Gör ki, bu tərbiyəli qonşu çıxmışam da. Hala sizin başqa dərdiniz yoxdur. Bəsdirində onun söhbətini elədiniz. Ülvi, sən bilirdin söhbəti. Çoxdan bilirdin. Hə. Vay, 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 vay. Ülvi, bədbaxt. Aramızdakı o nifak. Makaron başı, afaq. Meymunluq eləmə. Bağlayın bu söhbəti. Murad, de bu. Ziyalıdır, savadlıdır. Xarizmatikdir, romantikdir bu. Baxışlarınla qızı məhv edər, üst nöqtə qoyar, qalarsan belə. Murad, de zarafat törə bu. Yüzü sən
İşlərə sala bilsən, amma dəxli yoxdur, boş-boşuna dingilatsan. Murad de bu, açı, Murad. Dardın söhbəti. Dündür var ya, hə, biraz. Sakitləş. Ülübünə sual verin, bağlayıq bu söhbəti. Biz piknikə gedəndə bilirdim bu söhbəti. Ona görə Murad müəllim oyun qurmuşdusa. Onda məntiqlə səbiş də bilirdi, hə? Məndən qabaq verir. Bir dənə biz avam olmuşuq, hə? Hamı bilir. Bir dənə biz avam olmuşuq. Bütün universitet bilir, hə? Mən laf çoxdan ondan bilirdim. Nə? Sən oradan bilirsən, hə? Qaqa, yadındadır mən... İncin yanında bir dənə kişi görmüşdüm o oteldə. Hə. Sonra öyrəndim ki, o kişi Murad müəllimiymiş. Hə. Heç nə. Murad mənə də söz verdim ki... Başma, qardaş. Mən heç kimə deməyəcəm. İndi də siz nə bilmin, bildiniz deyə dedim. Görsünüz. Hə, mənim başıma kül, qardaş. Kül mənim başıma. Hə, əl boyda yox, eşşək boyda uşağı bilir. Mən bilmirəm, mənim xəbərim yoxdur. Universitetdə bilsələr nə olacaq? İkisini də qovacaqlar, ola. Nə qovmaq? Qovmaq-ı zakir. Nə zakir? Zakir-i fikrət. Nə fikrət? Fikrət-i dəhşət. Dəhşətdir bu, dəhşət. Hə, bu dəhşətdir. Hə, bu, ətə deyək, bu nə xaraq, nə inək? Bir dən onu bilirəm ki, qəqəş. Bu universitetdə sevmək qadağandır. Sənin belin qırıldı, qardaş. İt ölən kimi öldün sən. Mən qərarını vermişəm. Məncə sən qərarını çoxdan vermisən. Yaxşı da. Bayram günündə küsürlər barışır, biz birimizi qətin niyə deyək? Əslində, mən bu söhbəti açmamalıydım, amma bunu belə saxlaya da bilməzdim. Tural, bəkə, sən mənə başa düşmürsən. Amma mən bundan sonra xanım müəllimənin üzünə heç nə olmamış kimi baxa bilmərəm. Al, başa düşürəm də. Çox fikirləşdim. Nə edəcəyimi bilmədim, fikirləşdim və qərara gəldim ki, mamanın dediklərin yox, sən seçim.